Goranboy rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində rayonun Boluslu kəndində oğurluq edən şəxslər saxlanılıblar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Gəncə regional qrupuna verilən məlumata görə aparılan araşdırmalarla müəyyən edilib ki, Gəncə şəhər sakini Kamran Məmmədov, tanışları, əvvəllər məhkum olmuş Qüdrət Cəfərov və Ruslan Məmmədovla qabaqcadan əlbir olaraq yaxın qohumuna məxsus fərdi yaşayış evinə qeyri-qanuni yolla daxil olaraq oradan 2000 manat nəqd pul və 2350 manat dəyərində müxtəlif qızıl zinət əşyalarını gizli yolla talayaraq oğurlayıblar. Şübhəli şəxslər saxlanılaraq istintaqa təhvil veriliblər. Dindirilmə zamanı onlar törətdikləri oğurluq hadisələrini etiraf edərək oğurladıqları əşyaları müxtəlif yerlərdə satdıqlarını bildiriblər. Əvvəllər də məlumatım var idi ki, qaynanam gildə qızıl var idi, xanlıqda. Dostlarımla gəldim, təşrif elədim ki, yəni belə bir şey var. Gəldik bura, hadisə yerinə buradan. Dostum Kamran dedi ki, qaynamgildə qızıl var sandığın içində. Yəni bizi gəlmiş, daxil olmuşuq, onu götürmüşük, aparıb satmışıq. Üç qardaş üçümüzdə bölmüşük, bir qismini bölməmişik, ondan gizlətmişik. Keçdim evin həyətinə, evin həyətində oldum. Dostum Qüdrət qalxdı, kirişədən içəriyə daxil oldu. Orada iş nə olunur, bir yerdə çıxdıq. Əssalam. Faktla bağlı araşdırma aparılır.